Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və dünyada harada yaşadığından asılı olmayaraq mən Azərbaycanlıyam deyən əziz soydaşlarımız. Mən Azərbaycanlıyam milli bilik yarışmasında xoş gördük sizi. Respublika çempionatımızın növbəti oyunundan hamımızı salamlayırıq. Yenidən görüş yerimiz bilik meydanımızdır və bu meydan bugün Salyan intellektuallarının Azərbaycan haqqında nə qədər məlumatlı olduğunu göstərəcək. Düşünürük, bugünkü iştirakçılarımız yarışma həyəcanını dəf eləyə bilsələr, bizi maraqlı oyun gözləyə bilər. Əziz intellektuallarımız, görürəm, hazırsınız, biz də sizlə yarışmağa hazırıq. Amma əvvəlcə gəlin sizlə tanış olaq. Beləliklə, tanışlıq. Ədalət Bayramov. Çimnaz Cabbarova. İngilab Hüseynzadə. Aygün Abbasova. Ağabala Əliyev. İmamverdi Mövsümov. Mayıs Günəşli. Gönçə Məhərrəmova. Hafiz Əskərli. Və Habil Babayev. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürlərimi bildirmək istəyirəm. Gənclərimizə hədiyyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var.
Yarışmamızı ölkəmizdə və onun hüdudlarına kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürlərimi göndərirəm. Təşəkkürlərimiz bitdi. İndi isə əziz iştirakçılarımız, intellektuallarımız, mən sizə oyunumuzun, yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Oyun əsnasında hər turun qaydaları haqqında mən sizə məlumat verəcəm. Təbii ki, ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Bax bu səs. Və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq və biz oyun turumuza keçəcək. Şərtlər, məncə, qısa, konkret və aydın şərtlərimiz var. Şərtlər aydındırsa, gəlin başlayaq. Suallar, seçim turumuzun sualları sizin regionla bağlı olacaq, onun tarixi ilə, coğrafiyası ilə bağlı olacaq, şəxsiyyətləri ilə. Ona görə mən hesab edirəm ki, heç bir çətinlik çəkmədən siz bu suallara cavab verəcəksiniz. Sual belədir: ucundadır dilimin həqiqətin böyüyü, nə qoydular deyəyim, nə kəstilər dilimi. Bu misraların da daxil olduğu Hali Vətən şeirinin müəllifi olan bu şəxs 1864-cü ildə Salyanda anadan olmuşdur. Vətənin istiqlalına, vətəndaşlıq münasibətini bildirən bu şəxs ədəbiyyatımızda romantizmin əsas nümayəndələrindəndir. Müstəqil Azərbaycan dövlətçiliyi ideologiyasının əsasını təşkil edən təlim, türkləşmək, islamlaşmaq, avropalaşmaq da ona məxsusdur. Bu yazıçı, publisist, tərcüməçi kimdir? Vaxt getdi. Aygün Abbasova birinci olub. Aygün xanım, mikrofona zəhmət olmasa, sizin cavabınız? Əlibəy Hüseynzadə. Əlibəy Hüseynzadə. Bəli, bu Əlibəy Hüseynzadədir, düzdür. Hörmətli tamaşaçılar, yarışmamızın ilk iştirakçısı Aygün Abbasovadır. Aygün xanım, buyurun. Aygün xanım, xoş gördük. Necəsiz? Yaxşıyam, sağ olun. Siz necəsiz? Sağ olun. Sizə uğurlar arzulayırıq. Sağ olun. Və gəlin əvvəlcə tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat edin. Mən Abbasova Aygün, Salyan rayonundan 4 saylı tam orta məktəbin 11-ci sinif şagirdiyəm, 3-cü qrupa hazırlaşıram. Bu qədər. Maraqlarınız, hobbiləriniz? Boş vaxtlarımda kitab oxumaq xoşlayıram. Daha çox bədii əsərləri. Başqa. 3-cü qrupa hazırlaşırsınız. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. İstiqamətdə də və Aygün xanım, biz oyun turundayıq. Gəlin oyun turumuz haqqında sizə məlumat verim. Oyun turumuzda 5 mövzu var: dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz, çünki hər mövzuda 3 sual var və siz ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə 20 saniyə vaxt veriləcək sizə. Şərtlər aydındırsa? Aydındır. Gəlin, keçə mövzu seçimlərə. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Üçüncü qrupa hazırlaşan Aygün xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir: bəzi dialektlərimizdə işlənən məkə sözünün ədəbi dildə qarşılığı hansı sözdür? Vaxt getməsin, Peyğəmbər. Qarğıdal. Cavabınız? Qarğıdal. Qarğıdalı. Bəli, ona Peyğəmbər də deyirlər, amma qarğıdalıdır, düzdür. Növbəti sual: kür uğultu ilə axırdı. Kür uğultu ilə axırdı. Bu cümləni təşkil edən sözlərin aid olduqları nit hissələrinə görə artıcılığı necədir? Vaxt ehtiyac var. Getməsin. Buyurun. Birinci kür isimdir, uğultu isimdir, axırdı fel. İlə qoşmadı, birləşdirmə qoşmadı. Deməli, birinci. Birinci isim, ikinci isim, üçüncü qoşma, dördüncü fel. Tamamilə doğrudur. Və üçüncü sual: Məhəmməd Füzulinin Həft Cam, yəni 7 cam əsərinin ikinci adı nədir? Vaxt getdi.
Deməli, cavabınız? Saqinamə. Saqinamə. Biraz inamlı cavab verir. Saqinamə. Saqinamə, düzdür. Aygün xanım, dil və ədəbiyyat mövzusu bitdi və növbəti mövzuya keçid almalıyıq. Tarix və etnografiya. Tarix və etnografiya. Aygün xanım tarix və etnografiyanı seçdi və biz Aygünlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Monqollar tərəfindən yaradılmış 5-ci Monqol ulusu hansıydı? Hulakilər dövləti. Hulaki dövləti, düzdür. Növbəti sual. Görkəmli Azərbaycan tarixçisi olan bu şəxs gəncliyində Sultan Məhəmməd Xudabəndənin sarayında divan katiblərindən biri idi. Sonralar Şah 1-ci Abbasın tarixçisi olmuşdu. Tarixi aləm Arayı Abbası. Abbasın dünyanı bəzəyən tarixi əsərinin müəllifi olan bu şəxs kimdir? Vaxt getdi. Çox tanınmış, məşhur bir şəxsiyyətdir. Tarixçidir. Onun əsərləri əsasında Vaxt bitdi, Aygün xanım. Variantınız varsa? Kömək istəyirəm. Kömək istəyirsiniz? Müraciət elə kim kömək eləməyə hazırdırsa? Rüstəm Vapisdə 8 saylı tam orta məktəb 11-ci sinif şagirdi. Cavabım İskəndər bəy Münşi. Müstə xanım deyir ki, bu şəxs İskəndər bəy Münşidir. Qəbul edirəm. Qəbul edirsiniz. Müstə xanım, çox sağ olun. Bəs Aykın xanım, niyə bilmirdiniz? Bilirdim, sadəcə fikrimdən çıxdı biraz. Fikrinizdən çıxdı. Amma bu İskəndər bəy Münşidir, düzdür. Bir köməyiniz getdi və üçüncü sual. Sual belədir. Bu sikkə 17-ci əsrin ikinci yarısında Azərbaycanda işlənmişdi. 50 dinar dəyərində olan bu sikkə necə adlanırdı? Vaxt getdi. Buyurun, Aygün xanım. Köməkdən istifadə edirəm. Köməkdən istifadə edirsiniz. Kim? Buyurun. Ağayev Şükür, Salyan Şəhər 1 saylı orta məktəb, 2-ci qrup. Şahı 50 dinar. Şahı? Qəbul edirəm. Qəbul edirsiniz. Təşəkkürlər sizə. Buyurun. Aygün xanım, bu sikkə Şahı adlanırdı. Düzdür. Tarixi bitirdiniz, amma köməkləriniz qalmadı, təəssüflər olsun ki. Ona görə mövzu seçimində diqqətli olun. Bir mövzu qalıb və bu mövzu ümumi mövzu olacaq. Aygün ümumi mövzunu seçdi və biz Aygünlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Atalar sözünə görə hansı heyvanın erkəyi dişisi olmaz? Aslanın erkəsi, erkəyi dişisi olmaz. Aslan. Tamamilə doğru. Növbəti sual. Bakıda Dənizkənarı Milli Parkda açılmış bu mərkəzin binasının forması Azərbaycanın qədim musiqi alətlərindən olan tarın hissələrini xatırladır. 2008-ci il dekabrın 27-sində açılmış bu mərkəz hansıdır? Vaxt getdi. Yəni, yuxarıdan bu mərkəzə baxanda, elbəl ki, tarın formasını, hissələrini xatırlar. Yəni, o formada düzəldilib bu mərkəz. Sizcə o nə ola bilər? Bu, əslində, elementar bir sualdır. Məntiqlə də onu tapmaq olar. Aygün xanım, cavabınız var? Var cavabınız? Alov güllələri. Alov güllələri. Qəbul eləyim. Eləyin. Alov güllələri.
etdim. Aygün xanım, alov güllələri hansı formadadır alov güllələri? Tar formasındadır, yoxsa alov formasındadır? Alov formasında. Tar, niyə tarın formasında tikilib bu bina? Çünki bu beynəlxalq muğam mərkəzidir. Çox təəssüf. Tar, muğam üçlüyünün aparıcı alətlərindən biri. Ona görə bu muğam mərkəzidir və ona görə tar formasındadır. Aygün xanım, çox təəssüf, amma üzülməyin, bu oyundur, yarışmadır, sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Vaxtı ilə Xəzər dənizi yaxınlığında yerləşmiş, sonradan yoxa çıxmış şəhərlərdən biri olan bu qədim şəhərin xarabalıqlarının bir hissəsi Salyan rayonu ərazisində Bakı-Salyan şosesinin 117-ci kilometrindəki 40 Çıraq adlı qədim yaşayış məskənindədir. Hülaki hökmdarından olan Sultan Mahmud Qazan xan tərəfindən salınan bu şəhər hansıdır? Vaxt getdi. Ədalət Bayramov birinci olub. Ədalət, cavabınız. Məncə bu Mahmudabad şəhərdir. Mahmudabad. Bəli, bu Mahmudabad şəhərdir, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Ədalət Bayramovdur. Ədalət, buyurun. Ədalət, xoş gördük. Uğurlar arzulayırıq sizə. Təşəkkür edirəm, çox sağ olun. Gəlin, əvvəlcə tanış olaq sizlə. Mən Bayramov Ədalət, 14 dekabr 2000-ci ildə Salyan şəhərindən anadan olmuşam. Hal-hazırda Salyan şəhər 8 saylı tam orta məktəbin 11-ci sinif şagirdiyəm. İkinci qrupa hazırlaşıram. Maraqlarım, futbolla maraqlanmağı çox sevirəm. Boş vaxtlarımda Azərbaycan filmləri izləməyi sevirəm. Hətta. İkinci qrupa hazırlaşırsınız, yəni iqtisadiyyatla məşğul olacaqsınız. İnşallah, qismət olsun. Uğurlar sizə. Təşəkkürlər. Oyun durumuz haqqında məlumatınız var, yəqin ki, 5 mövzumuz var və gəlin mövzu seçiminə keçək. Coğrafiyadan başlayaq. Coğrafiyadan başlamaq istəyirsiniz, olsun. Ədalət coğrafiyanı seçdi və biz ədalətlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Ağ yarpaq qovaq, uzun saplaq palıd, söyüd, qarağac və digər ağacı və kol növlərindən ibarət olan Kür çayı boyunca lent şəklində uzanan meşələr necə adlanır? Vaxt getməsin, Tuqay meşələri. Tuqay meşələri. Düzdür. Növbəti sual. Lənkəran təbii vilayəti hansı fiziki coğrafi rayonlara bölünür? Vaxt getməsin, biri Talış fiziki coğrafi rayonu, digəri Lənkəran. Qəbul elədim sizin cavabınızı. Lənkəran ovalığı və Talış dağları. Əslində, fiziki coğrafi rayonlara məsələt gedirdi. Düzdür. Və üçüncü sual. Bu torpağı qurşağı dağ-meşə torpağlarından aşağıda 400-800 metr mütləq yüksəkliklərdə mülayim isti qlimdə yerləşir. Böyük və Kiçik Qafqazın dağ ətəyi hissələrində, Gəncə Qazax düzündə, Acınoğur Ceyran çöl Alçaq dağlığında 600-ə qədər, Naxçıvanda 1000 metrdən artıq mütləq yüksəklikdə yayılmışdır. Humusun miqdarı 4-6% olan bu torpaqlar hansıdır? Vaxt getdi. Naxçıvanda 1000 metrdən artıq mütləq yüksəklikdə. Şabaldı torpaqlar da ola bilər. Şabaldı torpaqlar. Başqa cür necə adlanır? Boz qəhvəyi torpaqlar. Boz qəhvəyi ya da şabaldı torpaqlar. Düzdür. Coğrafiya bitdi və növbəti mövzuya keçməliyik. Mövzular, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Ədalət dil və ədəbiyyatı seçdi, biz ədalətlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Dialektdə işlənən maş sözünün ədəbi dilimizdə qarşılığı hansı sözdür? Vaxt getməsin, lobya. Lobyadır, düzdür. Maş lobyanın əslində bir növüdür.
Xırda lobiyadır, lap xırda. Növbəti sual. İgidə yaraşmaz arxadan vurmaq. Səməd Vurğunundan bir sitatdır. Bu misrada mübtada nə ilə ifadə olunmuşdur? Vaxt getməsinin məsdər tərkibi. Məsdər tərkibi ilə. Yəni, hansıdır o? Arxadan vurmaq. Tamamilə doğrudur. Və üçüncü sual dil və ədəbiyyatdan. Bu əsər, 13-cü əsr ana dilli şeirin ilk örnəklərindən biridir. Əsər Əruz vəzninin Həzəc bəhrində məsnəvi şəklində yazılmışdır və altı məclisdən ibarətdir. Əsas qəhrəmanlarından biri Güləndam olan bu poema hansıdır? Vaxt getdi. Poema. Poema. Güləndam. Nədir? Hansıdır cavab bu poema? Cavab variantım yoxdur, kömək haqqından istifadə eləmək istəyirəm. Cavab variantınız yoxdur, köməkdən istifadə eləmək istəyirsiniz. Rüstəm Vəbsdə 8 saat tam orta məktəb 11 sinif şagirdi. Cavabım 13-cü əsrə aid olan Dastan Əhməd Hərami. Bəli, bu poemanın adı Dastan Əhməd Hərami. Qəbul edirəm. Qəbul edirəm. Dastan Əhməd Hərami. Nəsə məlumatınız var bu poemadan? O qədər yox. O qədər yox. İkinci qrup hazırlaşırsınız, məlum ədəbiyyatı o qədər də yaxşı oxumursunuz yəqin. Amma Püstə xanım neçənci qrup hazırlaşır? Üçüncü qrup hazırlaşır. Ona görə Püstə xanım bilir ki, bu poemanın adı Dastan Əhməd Hərami. Düzdür. Nə yaxşı ki, aramızda bugün Püstə xanım var. Bəli. Və dil və ədəbiyyat mövzusu bitdi. Bir mövzu qalıb. Mövzu seçimində diqqətli olun. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Ədalət tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Və birinci sual tarix və etnografiyadan. Azərbaycan Xalq Cümhuriyyəti dövründə nə vaxt Azərbaycan dili, dövlət dili elan edildi? Yəni il, ay, gün, dəqiq tarix. Vaxt geçsin. Vaxt getdi. Xalq Cümhuriyyəti dövrü. Əvvəlid, vaxt bitdi. 1918-ci il 27 iyun. 27 iyun, 1918-ci il. Bəli. Azərbaycan Xalq Cümhuriyyəti dövründə Azərbaycan dili, dövlət dili 1918-ci ildə elan olunub. Bu aydın məsələdir. 27 iyun tarixdə, düzdür. Növbəti suala keçək. Sual belədir. 1919-cu il iyunun 16-sında Denikin təhlükəsinə qarşı səyləri birləşdirmək məqsədi ilə Azərbaycanla hansı dövlət arasında hərbi müdafiə müqaviləsi bağlandı? Vaxt getsin. Bəli. Vaxt getdi. Bu da əslində məntiq. Qonşu dövlətdir, təbii ki. Yəni, Denikinin gəlirdi və ona qarşı, Denikinə qarşı bunlar birləşdirdilər qüvvələrini və bu dövlət hansıdır? Olsun Gürcüstan. Olsun Gürcüstan. Cavabınız? Gürcüstan. Gürcüstan. Azərbaycan 1919-cu ildə Denikin təhlükəsinə qarşı Gürcüstanla birləşib, düzdür. Sonuncu, 9-cu sual. Bir köməyiniz var, Səfir Əmrəmsə. Sual belədir. 16-cı əsrin birinci yarısında Azərbaycanda, yəni Səfəvilər dövlətində şəhərlərə başçılıq edən şəxslər necə adlanırdı, hansı vəzifə sahibləri? Vaxt getdi. Cavabı bilirsinizsə, vaxtı dayandıra bilərik, dərhal cavab verə bilərsiniz. Vaxt saxlayaq. Saxlayaq, saxlayaq. Cavabınız? Cavabım kələntər. Kələntər.
Bu 9-cu sual idi və ədalət. Siz finaldasınız, bu kələntər idi, düzdür. Ədalət, təbrik edirəm sizi. Finalda uğurlar arzulayıram sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Məncə, asan sualdır. Sizin üçün asan ola bilər və olmalıdır. Sual. Dünyanın ən şor bulağı Salyan rayonunun ərazisində yerləşir. Bu, hansı bulaqdır? Vaxt getdi. Hafiz Əskərli, Hafiz cavab? Şirşir. Şirşir. Bu, şirşirdir, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Hafiz Əskərlidir. Buyurun, Hafiz. Hafiz, xoş gördük. Uğurlar arzulayırıq sizə. Sağ olun. Və gəlin əvvəlcə tanış olaq sizlə. Mən Əskərli Hafiz. Salyan rayonu 2 saylı tanrı ötə məktəbdə oxuyuram. 10-cu sinif şagirdiyəm. 2-ci qrupa hazırlaşıram. 2-ci qrupa hazırlaşırsınız. Mhm. Əlavə? Əlavə, hobi olaraq futbol oynamağı xoşlayıram. Hobi olaraq futbol oynamağı xoşlayırsınız. Hobi əslində, bilirsiniz, hobi deyəndə biz nəyi nəzərdə tuturuq da? Kimsə, misal üçün, dünya dövlətlərinin pul əsnasları yığır, poşt markaları yığır, belə. Futbol oynamaq da ki, hamımız futbol oynayır, sadəcə maraq. Yəni, asudə vaxtın keçirilməsidir. Hansı komanda azarkeşli edirsiniz? Qarabağ. Qarabağ, bəs... Dünya olaraq Real Madrid. Real Madrid-də. Yaxşı. Qarabağ da yaxşı komandadır, Real Madrid də yaxşı komandadır. Hafiz, gəlin mövzu seçimində keçək. Çünki yəqin ki, bizim oyun durumumuzdan xəbərimiz var. Var. Buyurun. Coğrafiya. İkinci qrupa hazırlaşdığımız üçün coğrafiyanı seçir. Hafiz coğrafiyanı seçdi və biz Hafizdən coğrafiya mövzusunda oyunumuza başlayırıq. Göstərin məharətimizi. Birinci sual. Şamaxı fiziki coğrafi rayonunun digər adı nədir? Vaxt getdi. Şamaxı fiziki coğrafi rayonunun digər adı nədir? Hafiz, buyurun. Şamaxı fiziki coğrafi rayonunun digər adı? Dağlıq Şırvan. Dağlıq Şırvan. Bəli, bu Dağlıq Şırvandır. Sual belədir, növbəti sual coğrafiyadan. Bu landşaft tipi Kiçik Qafqazın dağ ətəyi hissələrini, Ceyranköl Acınoğur Alçaq dağlığının xeyli hissəsini, Talış dağlarının şimal-qərb hissəsini əhatə edir. Kiçik Qafqazın canub-şərq yamaclarında bu landşaftlar meşələrin qırılması nəticəsində yaranmışdır. Şabalıdır, qəhvəyi, qara torpaqların inkişaf etdiyi bu landşaft tipi hansıdır? Vaxt getdi. Vaxt getdi. Maydoruzda sual var. Maydoruzda sual var. Kömək. Kömək. Belə, yəni kömək, yəni bilən yoxdur zalda. Mən belə başa düşdüm ki, kömək eləmək istəyən var və hə, yox, var, var, buyurun. Ağayev, şükür, Salyan şəhər 1 saylı orta məktəb 2-ci qrup, dağ çöl landşaftı. Şükür deyir ki, bu dağ çölləri landşaftıdır, landşaft tipidir. Qəbul edir. Razılaşırsınız. Landşaft tiplərindən məlumatınız var ümumiyyətlə? Yəqin, sualda deməli, deyilir ki, bu landşaftlar meşələrin qırılması nəticəsində yaranmışdır. Yəni, meşələr qırılıb,
Və Şabaldı, Qəfəy, Qara torpaqlar inkişaf elətdirib orada və bu landşaft tipi yaranıb. Deməli, çölləri çevrildi, beləmi? Dağ çölləridir bu, düzdür. Və üçüncü sual coğrafiyadan sual belədir. Kür çayı üzərində Mingəçevir su ambarı neçənci ildə tikilmişdi? Vaxt getdi. 2000-dən elə başa düşdüm ki, o rəqəmlərlə problemlərimiz var. 2000-dən istifadə edirsiniz? Yox. Bəs? 1953-cü. Deməli, cavabınız? 1953. 1953. Mingəçevir su ambarı 1953-cü ildə tikilmişdi, düzdür. Coğrafiya mövzusu bitdi və növbəti mövzuya keçməliyik. Buyurun. Ümumi. Ümumi. Hafiz ümumi mövzunu seçdi və biz Hafizlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. 1993-cü il iyunun 15-də Ulu Öndər Heydər Əliyev Ali Sovetin sədri seçildi. Bu gün tariximizə hansı adla daxil olub? Vaxt getdi. Yəni, iyunun 15-i biz hansı günü qeyd edirik? Hafiz, vaxt bitdi. Deməli, iyunun 15-i biz nə qeyd edirik? Köməyiniz var. Köməkdən istifadə. Köməkdən istifadə eləyək. Kim kömək eləsin sizə? Yəni, özünüz seçə bilərsiniz. Ağabey İbrahimov, Azərbaycan Dövlət İqtisad Universiteti. Mənim fikrimcə bu, qurtuluş günüdür. Adınız necə oldu? Ağabey. Ağabey? Bəli. Ağabey deyir ki, bu, milli qurtuluş günüdür. Hafiz, razılaşırsınız? Bəli. Niyə bilmirsiniz bu günü? Bu, axı, yeni tarixdir, həm də ki, ümumili liderin fəaliyyəti ilə, adı ilə bağlı olan bir hadisədir. Hər il bu, qeyd olunan bir gündür, bir bayramdır. Təqvimdə də var o. Bundan sonra bilin ki, yadınızda saxlayın daha doğrusu ki, iyunun 15-i Milli Qurtuluş Günü kimi tariximizə daxil olub. Düzdür, Milli Qurtuluş Günü. Ümumi mövzudan ikinci sual və sual belədir. Bu əsər ilk dəfə tam şəkildə yalnız 1923-cü ildə Azərbaycan tarixi adı ilə Azərbaycan dilində 1926-cı ildə Rus dilində işıq üzü gördü. 1841-ci ildə yazılmış bu əsər hansıdır? Vaxt getdi. Tarix xadimimiz tərəfindən yazılmış bu əsər hansıdır? Hansıdır bu əsər? Hafiz, biz təəssüflər olsun ki, çox gözləyə bilmərik. Bir də sizin köməkləriniz də yoxdur. Cavabınız var? Versiyanız yoxdur. Çox təəssüf. Bilmirəm, 10-cu sinifdə o məlumat verilir ya yox? Verilir yəqin ki. Ümumini seçmişsinizsə, onda hər mövzudan, yəni bu ümum mövzuda hər mövzudan suallar düşür. Bu, Abbas Qulağa Bakıxanovun Gülistan-ı İrəm əsəridir. Təəssüf. Hafiz, 13-cü sinifdə oxuyursunuz. O da o deməkdir ki, siz biliklərimizi təkmilləşdirə bilərsiniz. Hələ vaxtınız və şanslarınız var. Biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim durumuna.
Sual belədir. Bu şəxs 1938-ci ildə Salyan rayonunda anadan olmuşdu. O, 7 Oğul İstərəm filmində Bəxtiyar, Gün Keçdi filmində Oktay, Dədə Qorqud filmində Dədə Qorqud və digər filmlərdə unudulmaz obrazları canlandırmışdı. Sözü gedən bu aktyorumuz kimdir? Vaxt getdi. Mayıs günəşli birinci olub. Mayıs, buyurun mikrofona cavabınız. Mənim fikrimcə bu Həsən Məmmədovdur. Həsən Məmmədov. Fikriniz tamamilə doğrudur. Bu Həsən Məmmədov. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Mayıs günəşlidir. Mayıs, buyurun. Mayıs, uğurlar sizə. Çox sağ olun. Və gəlin tamaşaçılarımıza və qonaqlarımıza özünüzü təqdim edeyim. Mən Günəşli Mayıs Fərhadoğlu 2000-ci ildə Salyan rayonunda Çırqaraqlı kəndində anadan olmuşam. 2006-cı ildə Salyan rayon 1 saylı orta məktəbin 1-ci sinifində təhsil almağa başlamışam. 2017-ci ildə həmin məktəbi əla qiymətlərlə bitirmişəm. Elə həmin ildə tələbə qəbulu üzrə dövlət komissiyasının keçirdiyi 2-ci qəbul imtahanında 580 bal yığıb Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin tarix ixtisası üzrə təhsil almağa başlamışam. Maraqlarım daha çox futboladır. Futbol oynamaq, azarkeşlik etmək, bədii kitablar oxumağa. Həm də deyəsən, Azərbaycan kinosu ilə aranız yaxşıdır. Onda sizdə bir də uğurlar arzulayırıq, Mayıs, və mövzu seçiminə keçək. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Mayıs dil və ədəbiyyatı seçdi. Biz Mayısdan dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bizim də bolluca axçamız olar. Evimiz, bağımız, baxçamız olar. Səməd Vurğunun bu misralarında hansı köməkçi nit hissələri işləmişdi? Vaxt keçsin. Vaxt getdi. Bizim də bolluca axçamız ola, evimiz, bağımız, baxçamız olar. Köməkçi nit hissələri. Buyurun. Bağlayıcı və ədat fikirləşir. Bağlayıcı hansı? Bizim də, orada də bağlayıcı, bolluca-dakı ca, isə ədat. Ədat. Tamam, elə doğrudur. Növbəti sual. Ələm qorğudakı hündür ərik ağacına nəzər saldı. Budaqların çoxu buçurlamışdı. Tumurcuqların burnu ağarırdı. İsim Əlikzadədən bir sitatdır. Bu, tabiəsiz mürəkkəb cümlənin tərəfləri arasında hansı məna əlaqəsi vardır? Vaxt keçsin. Vaxt getdi. Ələm qorxdakı hündür ərik ağacına nəzər saldı. Budaqların çoxu çırlamışdı. Vaxt bitdi. Hansı məna əlaqəsi var? Mənim fikrimcə burada aydınlaşdırma. Aydınlaşdırma əlaqəsidir. Fikriniz tamamilə doğrudur. Bu aydınlaşdırma əlaqəsidir. Düzdür. Və üçüncü sual. Üçüncü sual bu mövzuda adətən ədəbiyyat. Bəli, ədəbiyyat sualı olur. Rəsul Rza bu piyesi 1943-cü ildə nəsrlə yazmışdı. Əsər müharibə dövrü ədəbiyyatımızın ən uğurlu əsərlərindən hesab olunur. İntizar, Bahadur kimi obrazlarında iştirak etdiyi bu dram əsəri hansıdır? Vaxt getməsin, mənim fikrimcə bu vəfa piyesidir. Vəfa piyesi? Adında iştirak etdi. Hı? Orada həmin obrazda var, vəfa obrazı. Vəfa obrazının da iştirak elədiyi vəfa piyesidir, düzdür. Pis deyil, pis deyil. Yaxşı da vəziyyət. Dil və ədəbiyyat bitdi. Növbəti mövzu. Tarix və etnografiya olsun. Tarix və etnografiya. Mayıs tarix və etnografiyanı seçdi və biz Mayısdan tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Eramızdan əvvəl 740-719-cu illərdə hakimiyyətdə olmuş Manna hökmdarı kimdir? Vaxt getməsin, bu İranzudur. Bu İranzudur, düzdür. Növbəti sual. Lənkəran xanlığı neçənci ildə ləğv olunmuşdu? Vaxt geçin. Geçsin. Vaxt getdi.
Lənkəran xanlığı neçənci ildə illər oldu? Buyurun. 1826-cı il. Deməli cavabınız? 1826-cı il. 1826-cı il. Lənkəran xanlığı 1826-cı ildə ləğv olunmuşdur. Düzdür. Və üçüncü sual. O, İkinci Dünya Müharibəsi dövründə Dağıstanda Vilayət Partiya Komitəsinin birinci katibi işləmişdir. Onun uzaq görən siyasəti nəticəsində dağlıq xalqları Mərkəzi Asiyaya sürgün edilməkdən xilas oldu. 1897-1962-ci illərdə yaşamış bu şəxs kimdir? Vaxt keçsin. Vaxt getdi. Cavab variantı olmalısın. Nasıl? Əziz Əliyev fikirləşir. Dayandıraq vaxt. Dayandıraq. Vaxt da onsuz da bir neçə saniyə bitəcək və vaxt bitdi. Buyurun. Fikrimcə bu Əziz Əliyevdir. Fikriniz doğrudur. Bu Əziz Əliyevdir. Beləliklə, Mayıs, tarix və etnografiyanda bitirdiniz. Və üçüncü mövzu? Ümumi mövzu. Ümumi. Xatırladın ki, sizin iki köməkiniz də var. Ümumi mövzu. Mayıs ümumi mövzunu seçdi. Biz Mayısdan ümumi mövzuda oyunumuzu davam etdiririk. Mayıs, 2016-cı ildə Rio de Janeiro'da keçirilən 31-ci yay olimpiya oyunlarında Azərbaycan komandası hansı idman növü üzrə qızıl medal qazandı? Vaxt keçsin. Vaxt getdi. Ümumi mövzu. Vaxt dayansın. Vaxt dayansın. Buyurun. Mənim fikrimcə bu Radik Sayevin qazandığı taekwondo idman növü üzrə qızıl medal idi. Deməli, taekwondo üzrə qızıl medal qazandı Azərbaycan komandası qızıl medalı. Bəli, bu Radik Isayevin qazandığı taekwondo üzrə qızıl medalı idi, düzdür. Növbəti sual. Oo. Dediniz, kino ilə maraqlanırsınız, eləmi? Biraz. Sehrli Xalat filmində Xan rolunu hansı aktyorumuz canlandırır? Vaxt getdi. Sehrli Xalat filmində Xan rolunu böyük aktyorumuz... İki köməyiniz var. Nəsə, yadınıza düşmür? Yadınıza düşmədi, bən. Köməkdən istifadə eləmək istəyirəm. Köməkdən istifadə eləmək istəyirsiniz? Mənim fikrimcə bu, məşhur aktyorumuz Əliağa Ağayevdir. Əliağa Ağayev. Qəbul edirəm. Çox sağ olun, təşəkkür edirik. Deməli, razılaşaq? Razılaşaq. Razılaşaq. Bən. Əliağa Ağayev. Bən. Əliağa Ağayev haqqında, yəni onun heç olmasa belə təsviri, onun şəkilləri yadınızdadır. Bən yadıma düşdü sadəcə olaraq, yadımdan çıxmışdı. Sehrli Xalat filmində Xan rolunu və bir çox başqa filmlərdə maraqlı obrazları yaradan bizim aktyorumuz Əliağa Ağayevdir. Sehrli Xalata baxmısınız? Bən. Bir neçə dəfə. Bir neçə dəfə. Titrlərə yəni, diqqət etdirmək lazımdır. Əliağa Ağayev idi. Və sonuncu, 9-cu sual. Bən. Bu suala düzgün cavab versəz, nə baş verəcək? Finalda olacaq. Bəli. Sual belədir. 2017-ci ilin 4-9 dekabr tarixində Cənubi Koreyanın Jeju adasında UNESCO-nun qeyri-maddi mədəni irsin qorunması üzrə Hökumətlər Arası Komitəsinin 12-ci sessiyası keçirilmişdir. Sözü gedən sessiyada Azərbaycanın təqdim etdiyi bu yeməyin hazırlanma qaydası UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilmişdir. Bu yemək hansıdır? Vaxt keçsin. Vaxt getdi.
barədə Azərbaycanda sosial şəbəkələrdə, televiziyalarda kütləvi informasiyalar danışdı və çox müzakirə olundu bu məsələ. Çünki bir neçə il ərzində bu yeməyin kimə məxsus olduğu haqqında mübahisələr gedirdi. Beləliklə, cavabınız? Əslində, fikrimdə bir neçə variant var. Ona görə daha dəqiq kömək götürmək istəyirəm. Bir neçə hansı variantlardır? Yəni, kömək götürək. Nəyin üzərində mübahisə baş vermişdi? Kömək götürürsünüz deməli. Olsun kömək. Kim? Götürün. Buyurun. Bu yeməyin adı məşhur dolmadır. Bu yeməyin adı məşhur dolmadır, deyildi. Çox sağ olun, təşəkkür edirik. Sevirsiniz dolmanı. Və? Qəbul edirəm. Qəbul edirsiniz. Şübhəsiz ki, bu bizim dadlı, ləzzətli, və UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyasına daxil edilmiş dolmadır, düzdür. Əslində, Mayıs, təbrik edirəm siz finaldasınız, amma bu deməli, xəbər haqqında, bu məsələ haqqında və UNESCO-nun bu komissiyanın qərarı haqqında doğrudan da sosial şəbəkələrdə, kütləvi informasiya vasitələrdə bu böyük bir deməli, ajitaja səbəb olub. Təəccübləndim ki, siz bunu bilmədiniz. Amma sizin bir köməyiniz var idi, dəqiqləşdirdiniz. Təbrik edirəm. Mayıs finalda görüşənə də finalda uğurlar sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə biz iki finalçı ilə keçirik final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki intellektualımız var. Onları bir də təqdim eləmək istəyirəm sizə. Deməli, Ədalət Bayramov və Mayıs Günəşli. Hörmətli, gəlin, alqışlayaq. Əziz finalçılarımız, finala gəlib çatmağınız münasibəti ilə sizi ürəkdən təbrik edirik və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun qaydaları, demək olar ki, seçim turumuzun qaydaları ilə eynidir. Yəni, mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basmalısınız və kimin işığı birinci yansa o cavab verəcək. Şərtlər aydındırsa, diqqətli olun, studiyada tam sakitçilik və Final sualı belədir. Final sualı görüntülü sualdır, belə deyək. Və həm də musiqili və görüntülü sualdır. Gəlin izləyək. İzlədiyiniz fragmentdə Dahi Nizami Gəncəvinin şeirinə görkəmli, unudulmaz bəstəkarımız Üzeyir Hacıbəylinin bəstələdiyi Sevgili Canan adlı romans səslənir. Bəs bu romansı ifa edən sevimli müğənnimiz kimdir? Vaxt getdi. Mayıs günəşli birinci olub. Mayıs, buyurun cavabınız. Mənim fikrimcə, bu bizim dünyaca məşhur olan müğənnimiz Bülbüldür. Bülbül deyirsiniz. Bəli. Ədalət, siz heç basmadınız deyəsən. Siz variantınız yox idi. Yox idi variantınız. Mayıs isə dedi ki, bu dünyaca məşhur bizim böyük
müğənnimiz Bülbüldür. Bülbülün əsl adı, soyadı və adı bilirsiniz nə idi? Murtuza Məmməlov. Əslində, hörmətli tamaşaçılar, mənim fikrimcə bugün Salyan rayonu və onu təmsil edən intellektuallarımız yaxşı oyun göstərdilər, nümayiş etdirdilər və intriqanı çox saxlamaq istəmirəm. Bu romansı ifa edən bizim böyük müğənnimiz Murtuza Məmmədov, yəni Bülbüldür, düzdür. Beləliklə, bugünkü yarışmamızın qalibi Mayıs Günəşlidir. Buyurun, Mayıs. Mayıs, təbrik edirəm sizi. Bu qələbə münasibəti ilə və sizin hədiyələrinizi təqdim eləmək istəyirəm. Bu, mən Azərbaycanlı Milli Bilik Yarışmasının qalibi. Bu diplom Gənclər və İdman Nazirliyinin diplomudur və bir hədiyəmiz də var. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur. Bir də ki, sizin ürək sözləriniz. Var ürək sözləriniz? Buyurun, söyləyə bilərsiniz. Hər şeydən öncə burada əmək keçən, siz başda olmaqla əmək keçən hər bir kəsə öz təşəkkürümü bildirirəm və burada mənə dəstək olan öz yaxın dostlarıma, öz yaxın qohumlarıma da öz minnətdarlığımı bildirirəm və eyni zamanda da mən öz qələbəmi ailəmə həsr edirəm. Çox sağ olun, çox yaxşı, gözəl ürək sözləriniz dediniz. Biz də sizə gələcək oyunlarda, yəni siz bugünkü yarışmamızın qalibi kimi, doğma Salyan rayonunu ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda təmsil edəcəksiniz. Və öz şəxsən sizə təşəkkürümü bildirmək istəyirəm ki, siz coğrafiyadan əlavə, dil ədəbiyyatımızdan, tariximizdən əlavə, siz də mədəniyyətimizi, müğənnilərimizi, milli filmlərimizi də tanıyırsınız. Çox sağ olun, sizə uğurlar arzulayırıq. Təbrik edirəm. Buyurun. Bugünkü oyunumuz belə sona çatdı, hörmətli, istəkli tamaşaçılarımız. Salyan gənclərinin qalibiyyət uğrunda mübarizəsi belə sonlandı. 10 intellektual arasından seçilən gənc Salyanlı öz doğma diyarını növbəti oyunlarda da təmsil edəcək və bölgəsi üçün qalib adını qazanmağa çalışacaq. Biz ona uğurlar arzulayırıq və arzu edirik ki, bütün gənclərimiz doğma Azərbaycanımızı tanımaq və tanıtmaq üçün həmişə hazır olsunlar. Bugünlük isə bu qədər. Gələn həftə yeni yarışmada görüşənədək. Hələlik!